Gözel bir el sənətinin belə deyək də, ən gözəl simvollarından birisən sən, Samirə. Çox sağ ol, çox mən doğrudan da sənin həm o ifanı, oxumağını, səndə o aşıqda deyir 5 sənət birləşib də. Yəni rəqqaslıqdır, meydan girikdir, o dastan demək qabiliyyətidir, bədahətən söz demək qabiliyyətidir, ifaçılıqdır, oxumaqdır, rəqsdir. Bütün bu 5 sənəti özündə cəmləşdirən bir sənətin nümayəndəsisən. Sən özdəki bunların hamısı səndə var. Çox. Yani hamısı sende var. Yani bu biz bunları harda şahidi olduq. Məhz deyək ki bu Heydər Əliyev mərkəzindəki büyük bir sərgi orada açılmışdı və orada sənin nümunələrini təqdim edirdilər. Yani üzə çıxarılan adamsan. Təqdim edilən adamsan. Yani utanç verən, baş aşağı salan adam deyilsən. Üz ağlığı gətirən adamsan. Ona görə mən sənə təşəkkürümü bildirirəm. Nə yaxşı varsan. Və bu yaradıcılığınla da həmişə belə məşğul ol. Sən bugün bura gəldin. Biz sənin üçün buraxılış yazdıq ki, gələsən. Bilmirəm səni təhlükəmi atdıq. Bilmirəm sənə çətinlikmi yaratdıq. Amma istədik ki, xalqı bax buradan canlı-canlı ruhunu şad eləyəsən. Çünki aşıq el adamıdır. Aşıq el içində olar. Aşıq hər zaman aşıq kameradan görsənməz ki, aşıq cəmaatın içində olar da. Mənim babam da aşıq olub. O mahal-mahal gəzibdi, sazı çeynində. O elə gedib abad eləyib, bu eli gedibdi, şənləndiribdi. Yəni el-el gəzər, oba-oba gəzər. Yəni insanların ruhunu şad eləyər. Bax sən o aşıqlarımızdansan. Ona görə də aşıq elin içində olmalıdır. Aşıq evin içində olmalı deyil. Ona görə düşündük ki, sən el içində olasan. Siz də sağ olun ki, bu belə bir günlə bizi elimizlə bərabər olmağa bir şərait yaradırsınız. Biri var, biz evdən yəni internet vasitəsilə, sosial şəbəkələr vasitəsilə xalqımızla görüşürük, danışırıq, nəğmələr ifa edirik. Bir də var sizin vasitənizlə. Mən də sizə təşəkkür edirəm ki, hər gün mən bir tamaşaçı olaraq da axı sizi izləyirəm. Hər gün bizi maarifləndirirsiniz. Hər gün bizi yaxşılığa insanlığa, bizi mərhəmətə səsləyirsiniz. Və hər verilişinizdən əminəm ki, elə hər bıraxılışda bir nəfər bir öyüd nəsiyyət götürsə, bir nümunə götürsə, nə xoş bizlərə. Xüsusən də bugünkü gündə bizim bir olmaq vaxtımızdır, bizim həmrəy olmaq vaxtımızdır. Doğrudur. Belə bir gündə sizin zəhmətiniz danılmazdır, həkimlərimizin zəhməti danılmazdır. Biz də bir musiqiçi olaraq, həkimlər də indi artıq deyirlər ki, hətta əməliyyatda da musiqidən istifadə edirlər, cərrah əməliyyatlarda. Ona görə bu musiqinin çox təsiri var. Rəşad Çolan hansı mahniyə qulasır, məsələn, əməliyyatda? Anar imkan verir ki, sən mahniyə qulasasın. Anar doktor, inanmıram ki sənə. Özün də oxursan sən əməliyyatda. Yox, olub. Zimzim eləyirsən sən, yalan demə. Amma əməliyyatda mənə həmişə oxuturlar. Narkozu verilədi ilə oxu, yox, bir də verib, getdim də. Sən sevin ki, narkozu verib, başqa şey soruşmurlar adamdan. Adam nə var, hamısını danışır o vaxtda. Mənə oxuturlar. Nə olub, keçib hamısını da. Mən bir dəfə mədəmi yoxlatdırmağa getmişdim. Fərruxun yanında. Gördüm ki, özüm hiss elədim ki, ağzıma gələn danışıram. Həqiqətən. Nəsə belə başım getmiş deyə əməlli başdı. Gördüm, açıb tökürəm hər şeyi. Tez, dedim, ay aman, birdən çəkib eləyərlər, yayarlar. Bunu ağzıma gələn danışdım mən. Yəni ona görə narkozda heç vaxt, deyilə ki, elə eləyin ki, tez yatım yəni. İndi gəlmişik, biz də bugün musiqilərimizlə də cəmatımızla bərabər olaq. Biraz əhval ruhiyyələrini bacardığımız qədər yüksəldək. Bir dəfə çox sağ olun, biz canlı bağlantı elədik sizinlə, Skype vasitəsilə. Bir gözəl şeir dedim orada, gəlin birlikdə olaq, biz birlikdə güclüyük. Mən sizin o proyektinizdən danışacağım, çünki çox gözəl bir challenge eləmişsiniz aşıqlar arasında. Yəni aşıqlar da challenge-a qoşuldu, maşallah olsun. Kimdən əskiyik ki, aşıqlar, mən özümü də o sırada görürüm, çünki mən özüm də aşıq nəvəsiyəm, sazı da bilirəm. Ona görə də mən özümü aşıqlar sırasında görürəm həmişə və onlar mən özü cərgələrində görməyə arzuluyurlar, arzulamırlar. Yaxşı olar, bugün elə bir dəyişmə eləyərik canlı-canlı. Bax. Valla. Və mənim sazım yoxdur axı. Elə bir saz, sən, mən ifa eləyərəm, bərabər oxuyarıq. Yaxşı, nəyə eləyək? Bir şey baxarıq. Ya Ələsgərdən, Çərşənbə günündə, Çərşənbə günündə, onu elə, onu hazırlayalım. Onu hazırlayalım. Ekskluziv olaraq, Samirə və Zahur duyur ki, Aşıq Əli, televizoru bağla, get, yat. S
Seninle kurtardık kardeş. Seninle işimizi bitirdik artık. Ki görək neler eləmişsiniz. Çok maraqlıdır mənə. İzləmişim Instagram'da ama yine de istəyirəm ki çok sayılı tamaşaçılar da bunu görsünler. Bəli değil mi? Sonra yeniden qazağa bağlanacağız. Sonra daha bir Skype bağlantımız olacak. Uroloji problemle bağlı. Doktor sizi ona göre dəvət eləmişik. Bugün de sabah. İnşallah bunları eşidəcəyik. Gəlin beraber baxaq Samirə Gelin Challenge'nə. Gör neler baş verir bugün cahanda, minlerle can alır virus bir anda. Kısa bir müddette, tez bir zamanda, kalksın üstümüzden bu bela, bu yük. Gəlin dəstək olaq bir-birimizə, biz birlikdə güdürüyük. Peşə sahibləri verib əl-ələ, əmrə yanaşırlar işə əmələ. Keçib müəllimlər distan təhsilə, həkimlər narahat, polislər çevik. Gəlin, dəstək olaq dövlətimizə, biz birlikdə gözləyik. Bir dostu qohumu yoxla, məcbur çıxırsansa məsafə saxla, ümidi tək yalnız Allaha bağla, onun mərhəməti, rəhməti böyük, gəlin dəstək olaq dövlətimizə, biz birlikdə güclüyük. Gəl dünyaya sən də nəzər sal, zarafat gəlməsin bu vəziyyət, bu hal. Evdə qal deyirlər, oxur evdə qal. Küçədə, bayırda az gəl, az görür. Gəlin dəstək olaq dövlətimizə, biz birlikdə güclüyük. Nə qorxu, nə təlaş, nə dərd, nə qubar. Dərd varsa, o dərdin dərmanı da var. Bizi usandırmır evdə dörd var. Biz yenə də musiqili, sazlı, sözlüyük. Gəlin dəstək olaq dövlətimizə, biz birlikdə güclüyük. Biz birlikdə güclüyük.
Çox qəşəng. Samirə, kimin ideyası idi bu? Kimdən gəldi bu ideya? İlk dəfə sizlə Skype-la əlaqə saxlayanda bu şeiri dedik. Mənim fikrim oldu əlbəttə ki, bunu bir görüntülü istəyirdim ki, bir klip şəklində, bir böyük, geniş bir klip kimi istəyirdim. Amma elə oldu ki, daha karantin dövrü idi. Ümidim yox idi ki, bunu da biz belə birlikdə nəsə eləyə bilərik. Amma sizin burada Faiq bəy mənə bir ideya verdi ki, bunu elə karantin şəklində də nəsə eləmək olar. Çalışın, görün, bir şey eləyin. Həmən düşündük və biz... Faiq belədir də, ideyalarla dolu, dağarcıq. Hə, və əlbəttə bu sözlərə görə Aşıq Hafiz Kərimov orada iştirak elədi. Bəli, universitetimizin pedagogudur. Sözlər onundur. Və bərabər bunu işlədik. Bu montajı da sadə bir dostumuz... Gənc oğlandı, Sərdar Səfəxanov, onu da salamlayıram. O da dedim, karantində darıxma, otur bizim üçün bu videonu bir hazırla. Çox qəşəng gəldin Samirə, çox təşəkkür edirəm. Bu stimuldur, bu ruhdur, bu əhval-ruhiyyədir. Bu, böyük bir dəstəkdir. Hər kəsin bacardığı bir dəstəyi var bu həyatda. Yəni, sizin də dəstəyiniz budur. Minnətdarlığımı bildirəm. Başqa elədiyiniz dəstəklər də var, amma bu əsl işinizdir də sizin.